2021-in Kia Stinger-i həm Azərbaycan, həm də İran bazarı üçün əlverişlidir. 2 motor. Gördüyünüz kimi maşının VIN-i 58.200 mil probekdə. Maşının gördüyünüz kimi arxa hissəsində heç bir zədəsi yoxdur. Maşının sol hissəsində heç bir zədəsi yoxdur. Maşının ön hissəsində gördüyünüz kimi heç bir zədəsi yoxdur. Maşının sağ hissəsində bir dənə krilo və krilodur, təmirə yararlıdır. Qapı krışkası alınmalıdır bu da. Qapı təmirə yararlıdır. Arxa qapı, arxa krilo təmirə yararlıdır. Maşın 0 dirhəmdən aksiiyona çıxır. Kim istəsə əlaqə saxlasın. Maşın panorama lük, kör nöqtənin sensoru, dəri salon, elektron oturacaqların elektron idarə edilməsi, oturacaqların isidilməsi. Gördüyünüz kimi maşının belə bir salonu var. Heç bir maşın airbag-ı atıbmayıb. Kim istəsə bizlə əlaqə saxlasın. Maşını çox gözəl qiymətə əldə etmək olar.